Bu dəfə Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının səhnəsində Azərbaycan Dövlət Rəqs Ansamblı çıxış etdi. Mənim Azərbaycanım adlı solo konsertdə xalq rəqsləri ifa olundu. Biz neçə vaxtı bu tədbirə hazırlaşırıq və çıxışımız uğurla başa çatdı və bu çıxışımızda bizim xalq rəqslərimiz Şələqoy, Qazağı, Qaytağı və digər rəqslərimizlə tamaşaçıların qarşısında çıxış etdik. Səhnədə xalq artisti Rüfət Xəlizadənin bədii rəhbəri olduğu Azərbaycan Dövlət Rəqs Ansamblı ilə bərabər əməkdar artist Fərid Əliyev, Aytən Bünyadova, İnarə Zeynalova, Gülnara Əskərova, Məleykə Məmmədova, Zərnigar İmanova, Orxan Səfərli, Seymur Nəbizadə, Şahruz Xaytov çıxış etdilər. İfaçıların uğurlu səhnə təqdimatı alqışlarla qarşılandı. Rəqqaslar da çox gözəl çıxış edirlər, musiqiçilər ayrıca gözəl idi, hər şey çox gözəl, yüksək səviyyədə idi. Çox zövq ala-ala həm baxdıq, həm musiqilər dinlədik. Gözəl idi, çox bəyəndik, çox zövq aldıq, qızım da mən də. Rəqqaslar hamısı çox gözəl iştirak elədi, çox gözəl keçdi. Həqiqətində Rüfət müəllimə çox təşəkkür edirik, övladımın müəllimi olub. Rəqs nə demək olar ki, övladımı bizləri tərbiyələndirib. Möhtəşəm şəkildə keçir hər zaman konsertdir. İllərdir iştirak edirik konsertdə. Yəni, böyük bir zövq alırıq həqiqətən də. Bədi rəhbər Rüfət Xəlizadə çətin və məsuliyyətli peşəyə yiyələnən, onunla çiyin-çiyinə çalışan istedadlı rəqqasların uğurlu çıxışlarından qürurlandığını dilə gətirdi. Xalqımızın alqışları öz sözünü dedi və həqiqətən də mənə elə gəlir ki, tamaşası çox razı getdi bizim tədbirdən. Biz də əlimizdən gələni elədik ki, milli mədəniyyətimizi olduğu kimi təhrif olmadan, gözəl şəkildə inkişaf olunmuş formada xalqımıza çatdıraq. Ansambl zəngin proqramla növbəti konsertini Doha şəhərində verəcək. Həmidə xanım Ağayeva, Nemət Məmmədov, Fəridə İsmayılova, Mədəniyyət xəbərləri.